Dayıoğlu Abilin telefon zəngi var. Mamoğlu Azərin telefon zəngi var. Bakıdan Mirzə müəllimin təbriki var. Tilmanın təbriki var. Beyimizin gəlimizi təbrik edirlər onlara. Uzun ömür, can sağlığı, xoşbəxt, firavan həyat arzulayırlar. Beyimizin qardaşına, dayılara, əmlərə, bütün qohumlara, dostlara göz aydını verirlər. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin deyirlər. Bəli, telefon zəngi açan qohumların, dostların da hər birisinin övladına belə xoşbəxt, saadət olun. Gün arzulayaq. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Gəlsin yanıq kərəmi gəlsin davam olaraq. Sonra da böyle musiklerimiz gelir. Kızıl parmak niyazı. Böyle kızıl parmak niyazı eşk olsun. Güzel sənətkarımız. Var sənətçi, var sənətkar. Bu sənətkar olanlardandır kardeş. Baxışların düşür yadına. Baxışına qurban olun, ayan olun. Dar günümdə lisan olub yağmısan, göz yaşına qurban olun, ayan olun. Arzuların gör nə qədər əzizdir. Qayğıların dalğalı bir dənizdir. Bilə qarğış etsən, qarğışın da əzizdir. Qarğışına qurban olun, ayan olun. Karışına kurban ol, bayan ol. Benzersin taşımı durup şeşeyde, ya benim gönlüme kalanım ana. Benzersin taşımı durup şeşeyde, o benim Eləsin Həsən Küskünə. Yazır ki, əllərin qapımı döymür nə vaxtdır. Nəfəsin üzümə dəymir nə vaxtdır. İntizar qalmışıq, görmür nə vaxtdır. Yaman darıxmışam sənin üçün ana. Ömür bir qayıqdır, limanı sənsən. Həyatın ünvanı, beşiyi sənsən. Gümansız qəlbimin gümanı sənsən. Yaman darıxmışam sənin üçün ana. Yaman darıxmışam sənin üçün ana. Sənin üçün ana. Salayın yazı.
tək şöhrətim Şanım da olsa Sənsiz bu dünyada Səqirəm ana Atam rüzgar evladım bəşər Sənsiz bu dünyada Təqirəm ana Gündüz günəşimsən Gecə ayımsan Sən töylü büsatlı Bir sarayımsan Ağız ləzətimsən Şirim dadımsan Tutum ətəyindən gəzirəm ana Tutum ətəyindən gəzirəm ana Gəzirəm ana Teşekkürümüzü bildirin. Ne bildiğinize güzel.